Meram, bu günlere yepyeni videoda karşınızdayım. Bu günlere animasyon videosu izleyeceğim. Carton Box adlı animasyon videosudur. 10 dakika 17 saniyeli video. 28 videoya. Ha, bu uçağa bilet almıştı. Elə bildi ki uçaq yanacaq və öləcək. Partlayıb öləcək. Ha, sən demə evinə düşəcəkmiş. Həm biletlə fala baxan özü getdi. Romantik bir gecə. İs var, əslində zəyi deyil mi? Bitti, nədir? Buna bir dəfə baxmışdım ya. Elə belə. Ha, belə-belə çoxlu qazanır və axırda dustaq nömrəsiymiş. Əksər vaxtda nə olur bu qızın başında çat deyir. Bəlli idi də elə bir şey olacaq. Elə də maraq olmadı. Xəstəm, xəstəyim. O boyda gəlmir, yə görmürsən. Pişəcək. Əlaqəsi yox idi məncə. Evin içində öküz olar, öküz birdən qırmızı. Nəysə. Ah!
Direkt onun altında var idi ki o. En son onun altında yok idi yani. Hamur adam onun altında yok idi. O necə olur ki onun gözüyle bata. Ya bu da bence mantıksızdı. Ha, buna bakmışam. Bir tane şampuan kapağınla adam necə ölə bilər axı? Şampuan oldu desene. Öldü. Fərsiz. Rəssam bir dənə xanımın şəklində gedir. Onu mənə oxşadınca. Yəni, ona baxmışam. Birində nal var, birində də 4 litrəli yarpaq. Ha, ikisi de axı. Bak gel. Neyse deysen. Başka şeyden ölmeliydiler bunlar. Buram. Ha. Sözün de pis. Bu animasyonu da izleyeyim. O videonu saklayacağım. Bitirmek istiyorum. Aha, necə yıxdı ya. Və burada videonu bitirmək istəyirəm. Kanala abunə olmağı, like atmağı və yorum yazmağı unutmayın. Sağ olun, salamat qalın.